məkanın açılışından sonra belə artıq görünür, bütün yayı işlədi də. Ora dəvət edib, etdiyin, ürəkdən dəvət etdiyin və o məkana gəlməyən, hansısa bir bizim camiadan olanlar oldu mu? Adım çəkməyəcəm. Bilirəm ki, xətrimə dəyənlər var. Yox, dostlarım, yox, dostlarımdan oldu. Adın çəkməyəcəm, mənə ulduzluq elədi, gəlmədi, bir saat səhniyə qalmış. Bunlar elə bilir ki, mən bunlara görə kredit, üzr istəyirəm ha, sözümə görə. Aa, onların adına güya yığırsan. Güya ki, güya ki bu gəlmədi, bir saat qalmış, üzr istəyirəm səhniyə. Suda da səhnəm dağıldı, heç nəyim olmadı, yazıqlar olsun ya. Mən sözləyim Zümrüt. O insanın kimliyini tezliklə söz vazda biləcəksiniz. Çünki mən bilirəm. Haycan, ora gələn, ora gələn Niyamın özü üçün gəlirdi. Bəli, mənim anam. Hər həftə. Mənim dostlarım da var olsun ki, dostlarım da var olsun ki, ora rəng qatır. Mən hər dəfə elə səhərdən axşama qədər oxuya bilmərəm. Rəng qatır, Allah sizə verir.